Melon. Sonralardadır. Yukarıda. Rəhsi yanlış bir kələ melon. Yılmaz Xəyala Ağayevin telefonun əlindən alıblar. Məhkəmənin qarşısında polislər var, deyilir. Gəlir deməz, xalqın telefonunu qaytar verir. Cəmaatın telefonunu qaytar verir. Sənin telefonu kim aldı? Nəyə görə alır? Nəyə görə? Məhkəmənin önündə dayanmışdı, hələ heç nə çəkmir. Bəli, zəhmət olmasa digər jurnalistlərə imkan vermirlər, açıqlama verərlər. Ruslan Əmirovun dünən saxlanılması ilə bağlı barəsində İnzibati Xətalar Məcəlləsi 510, bir də 535.1-ci maddələri ilə deməli, protokol tərtib olunub. Baxılması üçün Yasamal rayon məhkəməsində göndərilibdir. Yasamal rayon məhkəməsində bu gün işə baxılarkən deməli, Ruslan təbii ki, özünün təqsirini bilmədi. O bildirdi ki, bacısı Milli Onkologiya Mərkəzində müalicə alır və deməli, vəziyyəti çox ağırdır. Son günlər vaxtını elə xəstəxanada keçirdir, dərman çatdırmaqdan. Yəni, və bunlar da rəsmiləşdiriblər ki, polis işçiləri ki, bu küçədə telefonla nalayiq söhüşlər söhüb, polislər yaxınlaşıb. Əslində belə olmuyor, sadəcə polislər gəlib maşına otuzdurub, polis formasında bulunurlar, mülkü geyimli şəxslər olur. Onkologiya mərkəzinin qabağından aparıblar. Biz şahidlərin dindirilməsini, kamera görüntülərinin tələb olunmasını, deməli, telefon danışıqlarının, zənglərinin çıxarılmasını tələb etsək də, məhkəmə heç bir vəsadəti təmin eləmədi və onu 30 sutka inzibati həbs verdi. İndi bu qərardan biz apellyasiya şikayəti verəcəyik. Oldu, sağ olun.